Adamlar var ki, ya xəta eləmir, xəta eləyəndə də hər bir səhvi xətası təcrübəyə çevrilir və tədricən azad olur. Mənim sizə sözüm budur bu xütbədə ki, özümüzdən gözləntimiz olsun ki, mən xətasız yaşaya bilərəm. Mən xətasız, səhvsiz yaşaya bilərəm, bu gözləntidə olun. Deməyin, bu qeyri-mümkündür. Bu qeyri-mümkünlər bizim evimizi yıxır. Qeyri-mümkündür deməyin. Və qərarlı olun belə yaşamağa. Onda günahlarınız da, xətalarınız da sizi cəhənnəmə aparmaz. Mən siz deyəndə özünüzə, belə deyim, ürəyinizə götürməyin. Mən sizin hamınızı özümdən üstün bilərək bunu danışıram. Siz belə eləyin, mən burada ağıl qoymaq, heç buradakı gənclər ağıl qoymaq səlahiyyəti görmürəm. İş belə gətirib mən danışıram da buradan, bu kürsüdən danışıram deyə bunları deyirəm. İnsan var ki, xətadan azad olmağa qərar verib, Allah elə davranır oynan ki, heç bir xətası onun uçuruma getməyinə səbəb olmaz. Günahları onu cəhənnəmə aparmaz. Allah tez islah eləyər, xeyrə çevirər. Həzrəti Musa haqqında mən sizə keçmişdə demişəm, deyib bir dəfə fikirləşdi ki, mən ulul əzm peyğəmbərəm, mənə kitab nazil olub, Tur dağına gedirəm. Allah mənlə danışır, bir saniyə beynindən bu keçdi. Hədis deyir ki, fəddəxəlləhul ucub. Bir balaca ucub da, ucub nə deməkdir? Bir balaca elə bil, öz məqamında özündən bir an, bir saniyə razılıq gəldi, bir saniyə. Allahın da xoşu gəlməyən haldır bu adam özündən razı olsun. Peyğəmbər də olsa dedi, get filan kəsdən dərs alacaqsan. Həzrəti Xızırın yanına göndərdi. Orada 3 dəfə sual verməməli idi, verdi. Allah onu yerinə oturtdu ki, görsən ki, 3 dəfə sən səbr eləmədin. Əvvəldən razılaşmışdınız ki, sən sual vermə, mən axırda sənə başa salacağam işin hikmətini. Həzrəti Musa dözmür üçün də etiraz eləyir o adamın hərəkətlərinə. Quranda var bu da, mən danışmıram bunu. Amma bu ki, kiçik bir xəta elədi və getdi orada yerində oturdu, amma eyni zamanda nə oldu? Bir dövrə getdi, bir hikmət sahibinin yanında da dərs aldı. Yəni bunun xətası xeyrə vəsilə oldu. Çünki Musa özü böyük məqam sahibidir. Hədislərdə var ki, insan ixlaslı olsa yox, xalis olsa yox, xalis yaşamaq istəsə, arzu eləsə ki, kaş ixlasla, ixlas nə deməkdir? Yəni riyakar olmayım da, xalis işlər görüm. Bunun arzusunda olsa Allah buyurur ki, mən onun həyatını öz öhdəmə götürərəm, həyatını mən idarə eləyərəm. Hələ arzusuna. Təvəkkül haqqında hədis var ki, kim Allaha təvəkkül eləsə, iqtənəfəhu bil ismə, Allah ona ismət verər. İsmət həmin o məsumluq. Görürsünüz, mənim sözüm öz başına deyil. Mən burada özümdən deyə bilmərəm. İstinadım var və ağıl da bunu təsdiq eləyir. İnsan günahsız ola bilərmi? Bəli. Kim dedi ki, 14 məsumdan başqa heç kəs günahsız ola bilməz? Kim deyirsə, inanmayın. Harada yazılıb o söz? Elə bilir ki, hamı günah eləməlidir sanki 14 nəfərdən başqa. Mən qərar verim ki, xəta eləməyim. Xəta eləyəndə, səhv eləyəndə narahat olum. Allahın xoşu gəlmir bir insan səhv eləsin, narahat olmasın. Hətta bir səhvdən sonra istiğfar elə. Demək ki, günah eləməmişəm ki, səhvdir, elədim. Səhvi də böyütdünə, əstəğfurullah. Mömin qərarı olmalıdır ki, hətta səhv belə eləməsin. Səhvdən belə çəkinməyə çalışmalıdır. Səhvdən belə uzaqlaşmağa çalışmalıdır. Və səhv eləyəndə özündən soruş ki, niyə mən bunu elədim? Səhvin mütləq bir səbəbi var. Xətanın mütləq bir səbəbi var. Axtarsan, taparsan. Səbəb ya kimisə nə zamansa məsxərə eləmsən. Ya haradasa sənə qürur gəlib. Ya qınamaq. Qınamaq çox pis şeydir. Qınamayın deyir. Qınadığınız iş başınıza gəlməyincə ölməzsiniz. Qınamayın. Heç kəsi qınamayın. Tənqid eləyin. İrad bildirin. Qınamağın içində bir təkəbbür var. Bunu da bacarmadın. Onun da bu qınamaqdır. Sən bəyəm kimsən? Sən özün kimsən ki, sən kiməsə bu şəkildə yanaşasan ki, bu mən qınıyıram bunu, qınama. Tənqid eləyə bilərsən, bir daha deyirəm. Nöqsan kimi deyə bilərsən, irad bildirə bilərsən. Səhvlərimiz kimlərisə qınamağımıza görədir. Kimlərəsə
yuxarıdan aşağı baxmağımıza görə olur və sairə səbəblərdən. Əli aleyhisselam buyurur ki, qəlilən zələlu, səhvləri, xətaları az olar təqvalıların. Və bu qərarda olsaq əgər, həyatımız fərqli olar. Bu hədisi çox demişəm, buyurur ki, təqvalıların sözü vəhi mərtəbəsindədir. Yəni, bir adam təqvada bir yerə çatır ki, ağzını açır danışmağa yaz, denən ki, bu Allahın sözündür. Nəfsi yoxdur bunun, ki, qarışsın sözünə. Yəni, dediyi söz başdan ayağa hikmətdir. Başqalarına qarşı belə tələbkar olmayı ki, sən niyə xəta elə? Özünə qarşı, hər kəsən özünə qarşı, hər adam özünə qarşı belə olsun. Və bu həyat çox maraqlıdır. Deməyin ki, gərgindir belə, necə yaşamaq olar bu qədər gərginlikdə. Biz o gərginliyin bir adrenalini var. Əksinə, çox əyləncəli həyatdır. Oyun nə qədər gərgin olursa, bir o qədər həyəcanı da çox olur. Ləzzəti də çox olur. Allah xoş deyir ki, insan belə həyəcanlı, müsbət mənada həyəcanlı yaşasın, həyəcan halında olsun. Allah belə adamları xoş deyir. Təmbəllik, süsti, məsuliyyətsizliyi insanı Allahdan uzaqlaşdırır. Sözün qısası, Allah özü nöqsansızdır və nöqsansız görmək istəyir bəndələrini. Və bu mümkündür. İnsan gərək səhv eləməsin, eləyəndə də üzr istəsin. Allah başlayır qorumağa insanı. Məsələn, hədislərdə var ki, mümin heç vaxt batilə yəqin tapmaz. Heç vaxt. Mümin batilə heç vaxt haqq deməz. Və əksinə deyil, münafiq heç zaman haqqa yəqin tapmaz. Adam var, 100 dənə dəlil gətirirsən, qəbul eləmir. Heç vaxt haqqı haqq olaraq qəbul eləmir. Həmişə nəsə bir özümüz qoyur haqqın yanında bir şey, altından çıxmağa çalışır. Bu xütbə sözümün axırında bunu deyim. Bizi zirvəyə çağırır. Deyir ki, sən ay insan bacararsan nəinki günahsız, xətasız yaşamağı. Başqaları düzdüyü sənin addımlarında görər. Görər ki, bu eləyirsə deməli, çox ehtimal səhv eləmir. Çox böyük ehtimalla səhv eləmir. Qərarlı ol, Allaha tapşır, Allah idarə eləsin. Allah səni bu məqama çatdırsın. Xəta eləməyək, xəta eləsək də xeyrimizə bitsin. Xətalarımız bizi zəlil eləməsin və bunu biz bacararıq. Allahdan bunu istəyə bilərik. Mövzu çox genişdir, inanın. Çox genişdir. Mən burada ipucu kimi sizə verirəm bunu. Burada hamısı yetkin insanlar da oturub. Bunların üzərində düşünün hər dəfə. Bir mövzunu eşitdikdən sonra bir həftə növbəti həftəyəcən ən azı düşünün, görəcəksiniz ki, bu sözlərdən çox xeyirlər var. Bu hədislərdə, bu ayələrdə. Yəni, insan özündən gözləntisini yuxarı qaldırmalıdır. Yuxarı qaldırmalıdır və bilməlidir ki, mən belə ola bilərəm. Bu mümkünlüyü bizə çatdırır. Bax, bu qədər. Əudu billəh minəş şeytanir racim, bismillahirrahmanirrahim. İnna əğtayna kəl kəvfərə fəsallilə rabbikə vəlxər. İnnə şənə əkə huvəl əbtər. Sadəqəllahu l-aliyyül azim. Dünya və ahirət, Qur'an və əhl-i beytdən kənar düşməməyimizə, günahlarımızın bağışlanmasına, dualarımızın, ibadətlərimizin, etdiyimiz itayətlərin qəbul olmasına, xanım Fatimə-i Zəhra, salamullah əleyhanın paş və müqəddəs olan ruhuna salavat deyək. Allahümmə salli alə Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed. Ali Muhammed. Ve ala Aliyin emiril müminin ve ala Fatimetiz Zahra.